Xocalı faciəsini unutmaq, bağışlamaq olmaz. Moldovanın Effektiv Siyasət İnstitutunun direktoru, tarix elmləri doktoru Vitali Andreyevski Moldova mətbuatına deyib ki, Xocalı soyqırımı mülki əhalinin qırğını kimi dünya tarixində dərin iz buraxan holokost, xatın faciələri ilə bir səviyyədə durur. Ancaq bugün bu dəhşətli faciədən danışmayacağım. Artıq onun haqqında çox şey yazılıb və söylənilib. Mən Azərbaycan xalqının, bu ölkənin prezidenti İlham Əliyevin böyüklüyünü və müdrikliyini göstərmək istəyirəm. Müdriklik ondadır ki, Azərbaycan işğal olunmuş torpaqları geri qaytaran zaman intiqam alanlar kimi davranmadı. Baxmayaraq ki, buna mənəvi haqqı var idi. Bu, həqiqi nəcibliydi. Qazan və intiqam alma. Müharibə bitdi. Azərbaycan istədiyinə nail oldu. Artıq yaradıcılıq dövrü başlayır. Azərbaycan İqtisadiyyat İnstitutunun hesablamalarına görə, azad olunmuş ərazilərin tam bərpası üçün yaxın 10 ildə 100 milyard manata yaxın vəsaitin lazım olacağını deyən Moldovalı politologun sözlərinə görə, neft-qaz gəlirləri hesabına kifayət qədər maliyyə ehtiyatlarına sahib olan bir ölkə üçün də bu məbləğ böyükdür. Lakin Azərbaycanın bunu bacaracağına inam çoxdur. Çünki Azərbaycan bugün bölgənin yenidən qurulması üçün nəyi və necə edəcəyini bilir. Azad olunmuş ərazilərin bərpası, fikrimcə, Xocalı faciəsi qurbanları üçün ən yaxşı abidə olacaq. Həyatları geri qaytarmaq olmaz, lakin işğal olunmuş torpaqlar geri qaytarıldı. Qaçqınlar geri qayıdacaq və bu torpaqlar daha da gözəlləşəcək.